Görən boyda silahlı insident olub. O, xalzın məlumatına görə hadisə rayonun Nizami kəndində baş verib. 1963-cü il təvəllüdlü M. İbrahimov naməlum şəxsin ov tüfəngindən açdığı ateş nəticəsində yaralanıb. İlkin məlumata görə hadisə ehtiyatsızlıqdan baş verib. Yaralı xəstəxanaya yerləşdirilib. Fakta bağlı Görən boy rayon polis şöbəsində araşdırma aparılır. Şəxsin kimliyinin müəyyənləşdirilməsi istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir.